Martın 15-dən Bakı şəhərindəki məktəb, gimnaziya və liseylərin 1-ci sinifinə elektron qəbul başlayır. Bu ilki qəbulda bir sıra yeniliklər olacaq. Valideynlərin elektron müraciət zamanı həm də istədikləri müəllimi seçmək imkanı olacaq. Bundan başqa yeni tədris ilindən etibarən uşaqlar məktəbə müsahibədən kənar qəbul olunacaqlar. Sənədlərin qəbuluna sərf ediləcək vaxt və insan resurslarına qənaət digər əsas məqsədlərdən biri isə təhsil müəssisələrinin fəaliyyətində şəffaflığın təmin olunmasıdır. Təhsil idarəsinin informasiya təminatı sektorunun müdiri İlhamə Abdullayev deyir ki, bu ildən ən çox mübahisəyə səbəb olan məsələlərdən biri də həll olunub. Belə ki, yeni tədris ilindən etibarən valideynlər övladlarını ərazi üzrə məktəbləri də elektron qaydada seçə bilərlər. Bu zaman ərazinin uyğun olub-olmadığını məktəb direktorları yox, sistem özü öncədən müəyyənləşdirəcək. Partiya məktəblərində elektron qəbul 2 ildir aparılır. Keçmiş Təhsil Naziri Firudin Cəlilov elektron müraciətli müsbət addım sayır. Düşünür ki, yeni qayda bütün ölkədə tətbiq olunmalıdır. Daha burada elektron məşəq təhsilə tanışlığa qobluğa baxmırdı. Əgər obyektiv keçirilsə, bu məbəddə bu baxımdan bu addımı alqışla baxmaq lazımdır. Müraciət məktəbəqabul.edu.az saytında qeydiyyatdan keçməklə aparılır. Bakı şəhər təhsil idarəsi bununla bağlı ayrıca məlumatlandırıcı video da hazırlayıb. Hər hansı səbəbdən özü elektron qeydiyyatdan keçə bilməyən şəxslər üçün 50 məktəbdə alternativ qeydiyyat mərkəzləri də yaradılıb. Məktəbə qəbul zamanı hansısa problem yaşanarsa, 6 məktəbdə apellyasiya komissiyaları da təşkil olunub.